Hər kəsə salam, Trigintoseptum kanalına baxırsınız, Ragnarok seriyasına davam edirik Kral Games'in sponsorluğu ilə və keçən dəfə yadınızdadırsa bura gəldik, bu tərəfə gedən kimi orada əjdaha gördük. Əjdaha oradadır, məzar oradadır, orada varlıqlar var, orada qəşək şeylər var. Və bu bura gəlmişik ki, aha əjdaha ilə dalaşaq. Aha, burada bəs elə bildim bunların hamısını öldürmüşük biz. Bu şeyler de, bu nedir bunun? Seydir adı nedir? Döşe atırı. Aha, 3 dəfən, 3 dəfən. Atalar 3'dən deyib çünkü. Aha, bu da belə. Aha, o amıq əjdahası bizə gün ışığı vermedi, hə? Başa düşdüm. Aha, Diyan. Oy, elə eləmə. Oy, olmaz axı elə. Aha, əjdaha bizə imkan verməyəcək. Əjdahanı öldürməliyik, bildim. Nə oldu, hə? Sağ tərəfində nə tərəyi? Gözlə, sənin yanına gəlirəm. Aha. Olmaz elə. Bu belə. Ha, bu dayandığı yerləri birinci vurmalıyam mən. Ok. Birinci bu tərəf, ikinci bu tərəf. Digit. Ha, bunu da götürəmirəm. Qəşəyə əla öpürəm. O da belə. Bir əjdaha daha. Şimdilik qurtuluq ama avlasaq iyi olur. Yoxsa geri dönər. Ateşten göklər. Elə nə oldu? Hər tərəfə geçsin bir əjdaha. Əjdahanın ininə gedən bir yol bul. Yaxşı. Gəyin neçənci dəfə də əjdaha öldürür. Bu tərəfdə də o şey gələn. Sürəmələr. Biz de bura yol açdıq biz elə bilə. Bıraq görüm. Deyən ara geçsin amıq. Ara geçsin bax. Yaxşı, qobdan baxaq görü burada nədir bura. Vur görüm. Yandır görüm. Bu da belə. Bunun buradan keçdi. Bura bizə nə verir? Bura, nu, bir keçid. Bu nədir lan? Məni gördüyünü bilirəm. Bu nədir? Bir dənə də ruh şeyi. Nə oldu ya siz? Nə bərəkətli yerdir, eşdirəm. 5 saat tam kuzeyə. 2 saat doğuya. Dedilər. Skardı. Bu vadi yeni evimi bulacaqdım. Azir yurdumu yerlə bir etmişdi. Aha, nə olmuşdu ki? Bir türlü aklıma gəlmir. Yeni bir həyat istəyirdim. Amma yenmədim. Qum saatın digər yarısını bulmamızı sağlayacaq bir şey xatırlayırsan mı? 3 şəlalə vardı. Aklımdan kəşkə burada yaşasam deyə keçirmişdim. Yaxşı da bildim, arzularım var idi. Zırt pırt. Ok. Bir dənə də bu verdi bizə. Missiya. Yaxşı. 4 dənə ola. Bu nə bərəkətli yerdir. There must be a way across. Have we looked everywhere? On belə. Yox, nizə ilə. 8 dənə nizə çırpa bilirik yəni. Bu da belə. So, keçdi qarşı tər. Aa, bu başa düşdüm. Başa düşdüm. Bu da belə. Qarşı tərəfə keçməyin yolu. Burası da bir dənə buranda yandır. İndi gördüm təsadüfən buranı. Aç buranda. Hələ qayıtmağa. Uy da nə qədər yer var ya kəşf olunacaq. Buna buralar falan. Bu belə. Bu belə.
Getdi ya, devam edin, deyin. Buralarda kristal. Kristalların söhbəti hələ ki bitmir. Hələ var kristal. Aşağı düşür, elə mi? Aha, bu nədir? Zəlzələ mənbəyinə ki gedirik. Bu nədir? Ver görün bunu. Getdik gümüş. Kimdən dalaşırıq sən canım? Çıxart görün bizi kimsə yanına. Nəsə yeraltı varlıq olar. Anlama, kafama diqqət qardaşım. Başım deyirdir. Sənə nə zaman diqqət eləmədim, hə? Deyilmi, yahu, elim pek hafifdir. Bir şey gerçəkdən tüneli göçərtdiysə, kocaman olmalı. Cinsəli nə olursa olsun, hə, yaratdığım bir zəif yeri var. Nə boyda olur olsun. Oha, bura çox yekədir, burada. Bu nə səssizlik? Oyda, burada kimləsə dalaşacaq, bax. Gəlir. Kim? Ooo! Alfheim'də dalaşdığımızdan. Mən də deyirəm bu nədir? Mən də deyirəm bu nədir? Al! Asandır bu. Burası bu bomba bu zərbələri var. Aa, mızraq söhbəti. Oh, yıxıldı yer üstə. Böyür üstə. Bunu işlədək. Qəşəy, nə oldu indi bu? Heç nə vermədi bizə. Ondansa belə saplasaydıq, mızrağı daha yaxşı olardı. Bu da belə. Bunu da bilmək olmur, sarı nə vaxt, qırmızı nə vaxt. Aha. Belə çətin döyüş deyil bundan dalaşmaq. Yaxın belə divara sıxışdırdınsa bunu, asandır. O ki, o səni sıxışdırsa bab elə. Aha. Yox, asandır, şey eləmir. Bu bir, bu iki. Bu da üç. Şak, şuk, şak. Şak, şuk. Şak, şuk, şak. Sö, ECR3 də lazımdır burada, beləcə öldürsən. Drakaları öldür. Bu vadidən böylə artıq çıxacağı bəlli idi. Nə yapırdıq, hər zaman ən kötüsünü bekləyirdik. Sarsıntıların sonunu getirsə bari. Şu vadiyi adamalı edən geçərliyim, bakarsan nə tapa bilərik deyir buradan. Zəzərənin kovuluğu, neyse təxmin eləmək olardı ki belə yerini kesəcək, daha doğrusu belə bir varlığı öldürəcək. Serpençə. Drakkarəsə, bunun adı serpençəymiş, neyse yaxşı. Yeniləyici, dayan, nazarlıq verdi bizə. Az miqdarda sürəkli sağlıq yenilməsi sağlar. Bu zor söhbətdir, amma. Amma. Bu şeylərdən biri gerek. Aha, bu sonuncunu versin bizə, sonuncu yeri. Bunu qoyaq, yeniləyici oz. Bu ən yaxşı, az da can doldurur hərmişə. Yox, bu yox. Bu yox, bunu vur. Getdik. Bundan bura keçid. Neyse, gözlə, vadiyə gəlmişiksə, aha, orada qapı var. Qapı bizi ara aparır, buralarda. Bu heç, buranı bildik. Biz buradan gəldik, hə? Aha, buradan çıxmağa yer var. Yenə buranın baxaq, qapıları aradan aça bilirik, keçidləri aradan şey eləyə bilirik. Hər yeri düzəldək sonra, hər yeri açaq, kəşf eləyək sonra gedək. Baltaya baxın, balta zordur. Hələ bir səviyyəsi də var, qaldırılacaq. Na bax, orada şey var. Sandığın... sandığı açmaq üçün bir yer, bax görürsünüz. Onu prosto o tərəfdən getmək lazımdır. Aç görün buranı. Bura rad belə. Biz haradan gəldik, çıxdıq. O. Bura haraydı, hə? Neyse, dayan, geri qayıt. Burada gəldik, bunu oxuduq. Haradan... Hə, bildim. Yanından keçib keçmişdik. Onu başa düşdüm. O tərəfə onda gedə bilmirik. O tərəfə gedə bilərik ancaq, hə? Başa düşdüm. Bir də geri qayıda bilərik.
Bura nədir mənə maraqlıdır. Bura bir dənə gedək görək. Bura ara gedir, bu tərəfə gedir. Məncə quru quru o yolu tapacağıq. Onu ver görüm. 1, 2, kaynaqla kristal parçası. Verdi bizə haki kristal parçasını. Onu indi açsaq dilək şeyinə. Quyusuna ki yolumuzun üstüdür deyəsən. Ver görüm. O yenə şiir, nə xoş. Neçə dənə şiir qalıb klasirdən? 3 dənə qalıb. Yaxşı. Götür bunu da. Aha, buradan çıxıyorum bura. Bura getməyə yer var, başqa yerdən. Kratos niyə səbləşdi ki, belə qızardı hər yer. Oo. Oo. Bizi gözləyən amıq var imiş burada. Salam. Bu 1, 2, 3, 4. Gəl bir dənə vur, vur, sən də vur. Ürəkli ol. Arada bizdən atıra icazə alır ki, onlar vurum, kvadrat yaranır. Ha, bu nə oldu? Bizə tüpürür eləmi bu varlıq? Yaxşı, başa düşdüm. Onu yandırmaq lazımdır. Onu yandırmağın yolu da yuxarı çıxmaqdır. Aha, aha! Bu! Nə həvəsdir də bu dalaşmağa? Bu nə həvəsdir də dalaşmağa? Bunun prosto çox da həvəsi qalmayacaq. Bu doğrusu irəyində qalacaq həvəsi. Bu da belə. Bu da belə. Taynanı çoxdan heç kimi qırmırdıq belə. Bu nə deyil? Can. Gözlə, o amıq yaratığı hardadır? Kirtik gümüş. Aha, bu da buradan. Oradan basıb çıxdıq ya biz. Al, yandır. Burada nə var? Hə, aşağı düşürük. Sandıq, hə, sandıq buradaydı. Bu sandıqların içindən yaxşı şeylər çıxır. Bu qədim sandıqdır. Bunun taxta forması var bir də. Taxta formasından elə belə şeylər çıxır. Bundan qəşə şeylər çıxır. Bu indi popula şey çıxdı. Dən, ancaq yuxarı çıxırdıq ya buradan. Və qapı gördüm mən qabaqda. O görən haranın kəsmə, kəsə qapısıdır. Gözdə, bu buradan çıxırdıq. Hə. Bu, bura belə haranın kəsə qapısıdır. Demək ki, hərəni fırlanıb ki... Ah, gölün yanına gəldik. Sən öl. Əladır ki, gəlmişkən bir dənə yoxlayaq. Gəlmişkən yoxlayaq, bəs eləyir ya yox. At görüm. Tahkimat röndü. Bir qaz saniyə basa tutma, bir sonraki blokuma girməsi basar tapdan sonra süsə yox, lazım deyil. Aydınlıq kristalı verdi, paraltılı kristal verdi. Amıq bel zırhını vermədi amma. Mən bel zırhından sonra ötürü gəlirəm, bu mənə məzələnir. Dəmin mən aradan gəlmişdim. Gözə buradan mı gəlmişdim? İncə nə haradan gəldim? Ayda, itirdim yolumu. Anca biləm ki, o tərəfdəki şeydir. O bir tərəfə gedən yoldur. Yalnız buradan gəlmədim mən. Buradan gəldim, hə. Deyəm, buradan gəldim, hə. Bir dəqiqə tap deyəcəm. Yox, buradan deyildi. Bura o birisi tərəfə gedir. Onda qarşı tərəfdən çıxdım mən indi. Çox çaşdırıcıdır. Ya mən yorulmuşam ya çox çaşdırıcıdır. Onda gedək. Hələ də yəni kristal yığmalıyam. Hələ də gətirib bura kristal boşaltmalıyam. Maraqlıdır. O tərəfə gedir bu. Bu da çıxışdır. Bu tərəfə gedir. Burada deyil. Biri oradır, çıxışın biri bura. Düz qarşı tərəf. Yox, dayan, ora bağlıdır. Bula, yolmazdım ə.
Yolumu azdım. Necəniz mən aradan gəldim, hiss eləmədim heç. Buradan mı gəldim? Yox, bura tam o əks tərəfdir. Yox, bura tam əks tərəfdir. Bu ağaclar. Yəni qırmızı ağaclar falan söhbəti demişdi ruhların biri. Bura nəsə, bura ilə nəsə əlaqəli bir şeydi. Yoxsa buradır mı? Yəni buradır. Yox, burada bu tərəfə çıxışdır. Burada deyil. Ətər itirdim mən buraları. Bura əks tərəf, bura bu tərəf. Aha, deyən buradan çıxdım, hə? Hə, buradan çıxmışam. Nə pis də yerdi. Deməli, buradan düşək onda belə. Sonra buradan düşək belə. Düşə bilirik, düşdük. Buradan da getməyin aslında mənası yoxdur. Aşağı düşürük. Buradan da bu tərəfə. Buradan belə. Dəyəm, buradan da aşağı. Buradan aşağı düşməyə yeri yoxdur. Oh, qatıra getdi, pox kimi. Dayan, sol tərəf, bu tərəf. Gəldiyimiz yerdəncə qaydırıq onda, hə? Mən də sevinmişdim, o bir tərəfə yol tapmışıq. Mən istəyirəm, bura gedeyim. Gedim, oradakı o cinnətkarı öldürüm. Çünki bu diyarda bir dənə o qalıbdı. Deyəsən, Vanaheim 81% tamamlamışıq, ha? Qəşək. Kim, kim? Ayda, siz aradan çıxdınız, hə? Biz elə həvəslə də gəlirlər. Bir iki dənə tüpürən şey güya məni saxlayacaq da bu boyda döyüş tanrısına. Hanı o üçüncü tüpürən? Bu. Hanı o? Hardadır o? Davay döş onu atırıq. Bir dənə də? Bir dənə də? Bir dənə də? Söv bu qədəm. Deməli, ora getdik, o tərəfə getməliyik, necəsə keçməliyik ki, onu yandıraq. Onu da ancaq o divar tərəfdən. Başa düşdüm, başa düşdüm. Keç buradan yuxarı. Bir də ora var, biz oradan gəlmişdik. Də, o nədir elə orada? Çıx görün belə. Deyəsən, sandıq da, yoxsa yandırmaq üçün yer. Hə, yox, sandıq, buranı açmışdıq. Getdik belə. Qayıtdıq da elə bir gəldiyimiz yerə qayıtdıq. A, bura var, bura var. Mən o sandığı açmaq üçün yer. Burası buranı dondururuq. Düzdür mü? Buradan belə gedirik. Aha. Aha, çoxlu pırtlayan güllər görürəm. Orada düşmənlər görürəm. Bu nədir burada? Ha, burada heç şeyin yeridir o. Sən de, əcdahanın yuvası. Öpürəm. Ha, bu bitkiləri öldürmək olaraq, mən niyə belə şey edirəm? Yadımdan çıxır, elə biləm şey bitkilərindən, o bir-birinlə bağlı bitkilər. Bir anlıq fikrim buna getdi. Açıl. Bu da belə. Deməli, sola yol var, sağa yol var. Sağda düşman var. Birinci sola gedək. Kimdən dalaşıram? Kimdir? Kimdir? Kimdir yaman belə həvəsli vuran? Getdi aşağıda qaldı ardasa. Ah, burada amıq var bir dənə. Oha, bura nədir? O, xəzinə tapdıq. Xəzinə tapmağına tapdıq da deyən bura yuxarı yerdə deyən götür xəzinəni. Hə, nə versən bizə? Xəzinədə nə var? Taşdan kemik, işıl alaşımı, başqa. Parça azqar külçəsi, parçalanmış rum. Sö elə bu, prosta əşya.
Nazarlıq hepsini. Asgard ədaləti. Asgard'da olmayan şey. Neysə. Belə. Aa, şey buradan gəldik. Bura hara? Uuu, bura haraymış ya. Biz bura prosto belə çüşüb də gedə bilərdi onda. Belə çıxıram. Prosto bura haradır. Aha, çubuşlar. Bura nə var? Burada nə var? Buralarda olmamışıq ki, olmuşuq. Bax, sandıq açmışam burada. Buradan nə mənası var bura çıxmağın? Gözdə görməyə düşürüm. Qayıt gəldiyimiz yerə. Buradan deməli çıxıb gəzmək yeri var. Yaxşı. Buradan gəldik. Hə, yox, buradan gəldik. Burada yandırmalıq yerlər var bir iki dənə. Hə, buradan kuru vurduq biz. Burada yandırmalı yerlər görürəm. Şey ana, Atrey. Atrey anı. Atrey. Atrey anı. Başa düşmədim. Aha, buradan aşağı düşmək yer. Burada kimsə var dalaşmalı. Atrey anı. Bayaqdan haradasan amıq? Bayaqdan gördüyünüzdə tapamırdım onu. Nəsə bildik. Biri bu. Ay yox, bu yox. Bu bir. Bildik. Biri o bir tərəfdədir. Döşə buna. Qusca buna aman vermədi. Bu öldü. Bu belə. Bu ikincisi. İkincisini də yandırdı. Ümid edirəm burada alma var. Alma olsa çünki vse. Üçüncüsü də incənəz buradaydı. Haradaydı o? Ha, kim? Harada? Ha, öpürəm. Gəl bura görüm. Gəl. Vse. Gölgələ... Nə gölgələr? Ala. Kim? Yenə kim? Ha, başa düşdüm. Başa düşdüm. Dayan, sonuncusu haradaydı burada? Ha, pisa. 1, 2, 3, 1, 2, 3. Belə eləyək görə çatır mı? Yox, çatmır. Belə çatır mı? Belə çatır mı? Çatdı. Çatdı. Buradakı sandığı da açaq. Nə verirsən bizə? Almadan zatdan ya buynuzdan? Buynuzdan. Vse, hərəsindən bir dənə də yıxsam tamamlanır. Bura nədir belə bəs? Çertik gümüş. Oh, buralar necə qarma qarışıq oldu, necə qarma qarışıq oldu. Bura çıxdıq, bura kuru qurdu. Orasın bildim. Xəzinəmizi də götürdük. Qalır bu tərəf. Kəşf edilməmiş. Burada nə var belə? Aha, tüpürən şey bildim. Tüpürən. Ha, balta anı. Dəf, onu da bildim. Aha, oradakına bax. Baltanı ver. Atrey öldü, ala. Atrey öldü, ala. Dayan, buranı da bildim. Buranın sandığını da açmışam hətta. Hətta. Küsədə onda burada nə var ki? Gözləmə, heç nə yoxdur. Gedir o bir tərəfə. Gəldiyimiz yerə qayıdırıq. Düzdür mü? Buradan belə kuruq vurub. Şey tərəfə gedirik.
Nədir bunun? Əjdahanın yuvası tərəfə. Düzdür. Əjdahanın yuvası hansı tərəfdir bu arada? Düz gedirəm. Burada da gəmi ilə, gəmi ilə gəzməyə yer var. Amma bilinmir ha tərəfə. Aha, o tərəfdə nəsə yaxşı söhbətlər var, deyəsən. Getməyinə gedərik də. Düzmü gedirəm? Aha. Qayıtdıq, quru qurduq, elə bil ki, məzarın yanına gedək görək oradakını öldürə bilirik ya yox. Amma o tərəfə nə tək keçirik? Birincisi vəbşə onu tapmaq lazımdır. Gəmi ilə. Gəmi ilə hər yeri quru qurmaq mənə. Biz soldan girdik, sağdan çıxdıq. Vəsio, yadıma düşdü. Qaldı indi buranı açmaq. Buranı da, aha, orada bir dənə xəzinə var. Orada keçmək üçün geri o birisi tərəfə keçir. O birisi tərəfə keçmək üçün də mən belə başa düşdüm ki, o tərəfdən qayıqla sürüb keçmək lazımdır. Çünki qarşı tərəfə mən bilən orada tullanma yeri yoxdur, hə? Qo bir dənə yoxlayım. Yox, qarşı tərəfə tullanmaq olmur. Buradan da olmur. Amma orada sandıq var. Saxlayıb. Sö, başa düşdüm. Geri qayıtmalıyıq, qayıqla quru qurmalıyıq, açdığımız yerdən o tərəfə keçməliyik. O tərəfdə xəzinə var, sandıqlar var. Oradan quru qurub təzdən qayıdırıq da, babşım gəlib. Deməli, o təknəyi türklər demiş, ora boşuna qoymayıblar. Orada elə bildim, havada nə suçur. Sütə xoşuma gəlmədi, sonra heç xoşuma gəlmədi. Burası indi bilmirəm, sola getmək bizə nə verir, sağa getmək nə verir. Dənə sola... Sola getmək yəqin ki, o bağlı yerdir. Ona görə sağa gedək birinci. Burası dayanmalı yer var, yoxsa elə birbaşa ora gedirik? Deyəsən, birbaşa ora gedirik. Oh, bir dənə də damcı götür görüm. Getdik, nə boyda deyə, başı boydadır damcı. Bax, burada sandıq var, bura qayıtmalıyıq. Bura qayıtmaq üçün... Mən gerək bir dənə bura quru qurum. Açıb dayandır bura. Bir dənə qaydaq sandığı götürək, sonra gələr bura. Aha, tepi. Burada bu. Buralarda nəsə var, yox. Gedək bir dənə sandığı götürək. Bir dənə sandıqdan ötürü gəlin bura. Oh, bundan. Götür görüm amıq. Vay, çiçəklərdən biridir bax. 5 dənə qalıb elə. Diyar-diyar gəzib çiçək yığıram. Bağban olub getmişəm. Çiçək yığ, nə bilim, kökləri yiyən şeyləri gətir, heyvanları, nə bilim nə. Temadır konkret. Gedən onda birincisi, bura nə verir bizə? Gecə gündüz dəyişməyi. Gecə gündüzü nə dəyişir? Göy sınağı xaritəyə ekləndi. Ok, eklənmək söhbətə zordur da. Gəl bir dənə bununla dalaşmağı yoxlayaq. İntikamçı bir cinnətkarın məzarı, qəşək. Burası bunu aç birinci. Taşdan kemik. Daşım da var. Full döyüşə hazıram. Bir dənə yoxlayaq bunun döyüşməyə, amma səssiz. Oh,
Hop, şimdi belə səssiz şəkildə öldürdük bunu birinci əfiyə. Zamanında Leicra krallığına yaşıyormuşsun. Evet, Aizra katılmadan əvvəl. Şahanə hatalarımdan biri daha. Ruhlardan öç almaq peşindəsin. Bu uğursuz mahlıqlar haqq etdikləri Helin dibini boylasınlar istəyirəm. Pek hatamı təlafi etmə... O, Kaos Alevi. Kaos Alevi verdi mənə. Qəşək, qılınclar gizləndirə bilirim. Parçalanmış ruhun. Bu nədir? Bir dənə zirək parçası. Aa, sərsətlimiş kalıntı. Zirək parçası vermədi amma. Oh, bunu eləyə biləm. Nə cəb gizləndirə biləm. Bu nədir? Aha, yaxşı. Sərsəmlətmə, element ivmə. Nəysə, bunu götürək də. Dağlamanı götürək. Attım prost. Gözdə hanı kabza? Getdik. Paltar vermədi, ona heyfsləndim. Paltar vermədi. Nə bel zırxı, bel zırxı məndədir, nə bilək zırxı vermədi məsəl üçün. Ya bunu? Nə olar ki versəydi? No, yox, bizdəki əslində paltar çox güclüdür, çox yaxşıdır. Bunu burada məhv elədik. Əsas odur, onu da buradan bir dənə kuru qurub çıxaq. Hətta daşı belə işlətmədi ya, yəni nə tər utduqsa bunu bir dəfəyə. Ona görə deyirəm ki, ən yaxşısı odur ki, mən sakit durumu oynayayım. Bosslarla zadan dalaşanda. Bosslarla zadan belə sakit duranda fokuslana bilirəm. Yox, belə danışanda alınmır. Heç vaxt. Yəni nə qədər özümü xatırlayıramsə, danışa-danışa oynamağı bacarmıram. Belə sakit yerlərdə, hansı ki, iki işi eyni anda görməyi tələb eləmirsə, bunları eləmək olar. Orada parıldayan nəsə gördüm, birinci elə bildim quzğundur, sonra gördüm ki yox quzğun deyil və fikir verin orada ürək var. Ürək varsa deməli şeydir, sonuncu malzeməni tapdıq. Ver görün bunları mənə. A, topraqları kirlətən kristaldır bu, aaa götür görüm. Javər Somir'in karşılaşması. Hə evet, yola bərabər davam etmənin faydalı olacağına qərar vermişlər. Həm yalnız da qalmışlar. Evet, bir-birlərinə həmən kanları kaynamış və qurduqları sofralar əfsanələşmiş. Yaptıqları yeməyin adamı haftalarca tok tutduğu söylənir. Bu son malzəmə idi. Midgard'dakı qazana götürəlim. 9'lar gölündəki kampa geri dön. Bir də Midgard'da hüzur öyünü verir mənə. Yaxşı. Əjdahanın səsini eşidirəm, daha əjdaha bizi gözləyir. Səbir ol, səbir ol, amıq, səbir ol. Prosto buradan bunu götürdüm.
Buradan ara getməliyəm. Yox, başa düşdüm. Qayığı götürüb davam eləməliyəm. Bu qapını onca açdım. Qəşəy, sonuncu malzeməni də buldum. Bir də getməliyim Midgard'a. Bir də getməliyəm Niflheim deyəsən. Quzğunlar olan diyar. Gedim orada bir dənə ya iki dənə sandıq açılıb. Deyəsən bir dənə. Quzğunları hamısını öldürsəm, məsəl üçün ikisini də aça bilərəm. Yaxşı. Gedək əcdahanı öldürək. Ruhların işini, tapşırığını yerinə yetirək. Əsas odur ki, bu xəritədə iki dənə idi. Hələ amıqlardan. Qəbirçindən çıxan. Hə, iki dənə. Biri oradaydı, biri də orada. O iki dənə sual işarəsi qalıb xəritədə. Yəqin ki, sualın biri şeydi. Bu alovlu amıq var, hansı ki bizi öldürür. Quzğun səsini işitirəm. Qəşək. Şurada kıyıya da, bir də qabaqda var. Yaxşı gözlərlənə. Ben birinci quzğunu görüm, buradan vura bilirəm. Oo, vuramaram. Ama yox, çatdı. Çatdı. Aa, yenmədin, hə? Yenmədin, hə? Qəşək, çatdı. Qəşək, çatdıq. Gözlə, burada bir dana bu var. Buna bak, amıq deyib bu can. Əcdahaya bak, amıqdır konkret. Əcdahanın hamısı amıq deyilə bilir, yoxsa mənə elə gəlir. Bunu aç görüm. Bir dənə də yol açdıq. Burası bir yolları açır, bura keçid açır. Qısa yol açdıq, deyilə bilir, geri qayıtmaq üçün. Bura nədir? Burada qısa yol. Buradan. Bu nədir ki bura? Bura nə verir ki bizə? Hə, əcdahanın yuvası. Kül tiranını alt et. O hardadır bə? Kül tiranı. Dayan, işlər. Dayan, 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 dayan. Dayan, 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 dayan. Savar ateşten göklü. Bu nədir? Hə, kül tiranı uçan əcdahanın adıdır. Hə. Sən buradaydın ama. Bu da belə. Bilmirəm, mənə elə gəlir, yoxsa nizə həqiqətən güzləşib. Çox belə aşırı səviyyədə. Üç bax ki, partlattı. Buna bak. Oha, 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 oha. Bura nə? Peç oldu, ala bura. Gözlə mən o... Ay, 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 ay. Yanırsan deyir, amma yəqin xəbərim var deyir, hə? Hə, var. Aha, mən ya bunu işlətdim. Çünki əlim deyildi. Bunu, birincisi, inizəni sox bunun 5-ci nöqtəsinə. Siz çoxaldız elə bilə, hə? O da belə. Buradan bu, buradan bu. Oha, oha, oha. Bunlar sürətlidir. Babat da zərbə vurur, incidir adamı. Amma zəifdirlər. Burada nə var? Burada bura var imiş. Aha, əcdahanın atdığı nəfəs. Ay da mən niyə elədim bunu? Aha, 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 aha. İyi fikirdir. Bu nədir? Hansı ruhun şeydi bu? Ha, bu xiyarın. Al qum sadın. Təşəkkür. Artıq Fofulqandıra gedə bilərəm. Bunların deməli Fofulqandır var. Fofulqandır. Fufloqandır var.
Helheim var, bir de Valhalla var. Valhalla'da dövüşte ölenler gelir Valhalla'ya. Fafilgandr Prosta diyen sivil ahali değil. Helheim'e de pisler gelir. Az dur kardeşim, bu vadiye yerleşeceğim deyirdim. Ne oldu bəs axırı? Hatırlayıram. Vadiyi bulduğumda yıkımın eşiğindeydi. Şimdiki gibi krateri miydi mi? Hayır ama kasaba darma dumandı. Parçalanmış camlar, harap binalar. Yerleşeceği bir yer kalmamıştı deyir. Neden öyle olduğunu gördün mü bəs? Savaştan hiç öylesini görmemiştim. Gün ışığı altında büyük bir çarpışma yaşandı. Thor'un çekici kudretli ama rakibindeki baltanın da aşağı kalır yanı yoktu. Bizim baltanı deyir. Thor'un çekici bu balta mıydı? Sarışın bir savaşçıda mıydı? Evet. Korku nedir bilmirdi. Baltaya eldivenli elleriyle öyle bir savuruşunu vardı ki. Savuruşu vardı ki. Mjolnir'in dengi silah olmaz sanırdık. Ama o bu balta savaşçı Thor hayatını savaşını verirdi. Sio arvadınındır. Bu vadide Thor savaşan Fey'ymiş. Ne yaxşı, savaştan fazlası olmuş gibi. Bu ne deyil, uyumlu runik çevre. Ne dolu iken, ha. Hakkında bilmediğim ne çok şey varmış deyir. Artık öğrenmem de. Belki. Ama buradaki hikaye bitmiş değil. Yani de iki tane, bir tane ruh kalıp, iki tane, bir tane. Broşu tapmalıyım. Tapa bilmirəm hardadır. Axtar axtar bitmir. Aha, əcdaha ilə gedir elə dalaşmağa. Buradadır mı əcdaha? Aha. Bura aradı bak şey. Nə qəşək yerdir, nəyisə. Buranı bildik. Oh, canımız doldu. Bunu sal aşağı. Hə, bu o bir tərəfdir, bildim. Gəmi ilə belə düz gedəcəyik sonra. Kəsə yolla çıxacaq buranı bitirəndən sonra. 3 tane şəlalə söhbəti bu deyildi təsadüfən. 3 şəlalə söhbəti əgər budursa, buralarda xəzinə olmalıdır ardasa. Çünkü deyilmişdi ki 3 tane xəzinə. 3 tane dəzə, bu dəqiqə deyəcəm. Yox, bu başka şeydi, neyse. 3 tane burada deyir. Ya xəzinə yox, şey, ruhun parçası bir tane. Aha, sandıq. Tapaq görək hansı növdəndir sandığın. Hə, so, sevdiyim növdən. 3-ün eyni anda partladı. Bu 1. Bu 1. İkincisi harada olacaq? Bunun içində olmasın ikincisi. Bu nədir burada? Uşaq nəsə götürdü, nəysə. Ya məndə nəsə doldu. Bu iki. Gör nə qəşəyə yer qoydular ya, uğraşlar. Bu da deyəsin üçdə. Yox, o deyilmiş. Buna bax. Palmaların şeyini oxşuyur. Kötükləri o həmən balaza heykəlciyin rəngini oxşuyur. Uy, demən bunu nə qədər axtaracağım burada. Buralarda olmasın. Diqqətlə baxmaq lazım deyə buna. Buralarda deyil. Aa, düz ağzımın içindədir. Buna bax. Bu da belə. Ver görüm. Ya can, ya şey. Öfkə. Ümid edirəm can. Alma, alma ver. Sən can, alma. Qəşək. Sağlık arttı. Növbətçi için 6 dənə istəyəcək ya. Çüt-çüt arttı, atca. O ne oldu da? Ama yok, atca almadı. 248, 250'ye yaxınlaşır. Azca değil, heç özde. 218'dan 248'e 30. Pis de öl. Mən elə gəlir ki sonuncu artışıydı. Ondan artıq artırmaq olmayacaq. Nədənsə. Yani mən elə nədənsə gəl. Aha. Drakon, drakon burada deyir. Ha, əcdaha. Gəl bura.
Kül tiranı. Öpürəm. Deyir, al, yanırsan Kratos. Yaxşı. Aha. Bunlar baltayla. Başa düşsən baltayla. Baltayla. Bu indi bunun üstünə tullamaq lazımdır bunu. Yoxsa bir dənə baxaq. Aha, öpürəm səni. Dostlarını çağırdı bizim üstümüzə. Onun dostlarına belə... Aha. O. Bir dənə də fiskür, bir dənə də fiskür. Qəşəy, öpürəm. Aha, piları partlatmaq lazımdır. Başa düşdüm. Pillar dediyi budur. Düş görüm amma, davay. Dava. Solda Draugr var. Qəşək. Bunlar asandır bunları sərsəmlətmək. Amma prosa bunun canı elə bil gez gedir. Aha, qəşək, qaça bildik bundan. O belə. Aha. Neyse, bunu öldürək. Aha, ikinci pilar hansıdır? Əjdahanın özü hanı, deyəm. Ekran kənarını görmürəm. Qəşək, deyəm. İndi bunu haradan partlatmalıyam mən bu tərəfdən, yaxşı. O, bu nə dala? O, dinozavr haradan çıxdı. Öldür görmə. Elə bax belə eləyə bir-birinə qırdıraq. O, bunun bifrost şey var. Amıqsan sən. Bifrost amıqa. Dayan, dayan, ayağımı bırax. Nə masaj elədi. Bax belə. Diyan, burada, burada. Niyə sütunu bur partlada bilmirəm. Aa, digərinə keçdir. Keçsin də gə görüm. Həbsə gördüm. Görmə, amıq. Bir. Döşə, döşə atırıq. Qəşək, qalxanla peçin odun qoyduq. Bir dən belə eləyək. Bu çox mükəmməl bir şey. Bu nədir, bax? Davay, bu da belə. Kültə fəsiydi, nəydi bunun adı? Kült tiranı, hə. Hə, nə oldu? Hə, nə oldu? Kül tiranı. Nə oldu, əbə? Nə oldu, əbə? Yandırıq tökəsiydin anınızı. Nə oldu, bə? Bir öl elə. Bitti. Bu bitti də, hə. Kraterdə kim bilir daha kaç tanə var? Çox əjdaha qalmamışdı artıq. Nəyə gözləyirik? Yenə əjdaha var. Neçədən əjdaha var ala burada? Runik fırtına mühürü. 3 farklı silahın runik saldırısını arka arkaya kullanmaq səndələmə dirəncini artıran bir dəstək sağlar və biraz fırtınasını oluşturur. Bunu mən görmüşdüm. Bu çox super söhbətdir. Bossu dalbadal Bossu dalbadal bunu niyə istifadə eləmirik ki biz? 4, 7, düzdür, hamısını azaldacaq. Amma bunun özü şey vermir də, xal vermir. 3 farklı silahın runik saldırısını arxa-arxaya eləmək, səndələmə dirəncini artıran bir dəstək sağlar və bir də bifrost fırtınası oluşturur. Bifrost fırtınası zor söhbətdir, prosta çətin onu eləmək. Mən beləməli bir dənə videoda görmüşdüm, bu necə ki... Ən güclü Valkürü tez bir zamanda öldürməyin yolunu tapmışdılar. Burada bir dənə deməli o 12 dənə məzarı açandan sonra orada kral var. Kralın məzarı açılır. Kralın məzarını açırsan onu öldürürsən. O da ən güclüsü də onların arasında. Valkürün kraliçəsi kimi də. Hamısının elədiyini bacarır. Hamısının gücləri vardı onu da elə bil.
Onu öldürməyin qısa yolunu tapmışdılar. Səhv eləmirəmsə, səhv eləmirəmsə. Həmən bu nazarlıqdakı bu runik fırtına mührü var imiş orada güclərin arasında. Çünki mən görmüşəm ki, Bifrost canının yarısından çoxsunu aparır. Neyse, onu istifadə eləmək yaxşı olar. İstifadə eləmək olar, yaxşı olar. Nazarlıq. Runik fırtına mührü. Burası da bunu gətirib. Buna bak, hamısını azaldacaq bu düzdür, ama digər ki, yani çok zor temalar edir. Kıyamet mührü. Balta, kılıç yakında 3 saldır, yüksek şans oranı, bonus elementsel mühür partlama artıklar. Gəlin bunları yerleştirerek. Samanda olduğunda runik saldırının hasarını artırır. Bu yox, bu yox. Bu yaxşı söhbət oxşuyur. Sürekli don dağılama yetene göstərdiyi tamamen olduğu da runik saldırı hasarını artırır. Az mümkün bu heç, bunu qoşmuşuq. Bu yox, sərsənmiş, yox, runik fırtınanı qoşduq, kıyamet mührü. Bu yaxşı söhbət oxşuyur. Zehir koruyucusu, tüm durum etkilerini direnç sağlar, buz yama körlü apalımı zehir ve şöp bürfes daxildir. Sparta öfkəsi, heç, qazab yox. Bu da söhbət, yaxşı söhbətdir. Nəsə, bəzi parametrelerde aşağı düşdü, ama ne kadar gücümüz var indi. Məsəl üçün daha uzaq məsafəyə də gedə bilirik, gördünüz? Daha sürətli edir onu. Deyan. Buralarda heç nə qalmadı mənim gözümə görünməyən. Məncə yox. Siz dümdüz gedirik. Düzdür mü? Buralarda nəsə qalmadı. Vso. Nasıl bu bize deyir ki, hələ yenə əjdaha var. Harda? Harda? Çox əjdaha oldu nəsə bizdə burada. Buna burada sual işarəsi var. Bura hələ də yev çıxmağın yolunu bilmirəm. Vso, böyle baxanda burada bitirmiş hər şeyi. Bir dənə bu qalıb, bir dənə də əjdaha. Burası da harda. Yəni heç bir fikrim yoxdur əjdaharda. Ben. Bura getmişdik. Bura getmişdik. Gəmini burada saxlayırıq. Gəlin buradan keçə belə. Oradan belə. Burası da amıxın broşunu hardan tapırıq. Mən 100% əminəm ki, broş hardasa buralardadır. Bax, hardasa buralarda. Keç görüm o tərəfə. Demək Midgard'a getməliyik, Niflheim'a getməliyik. Midgard'da gecə və soğuk bitmir, Svartalfheim'de sürekli sallanıyor. Alfheim'de ışık çakıp duruyor, ama Asgard'da nə kim, hiç bir şey yoxdur. Odin'i... Düşündüm de Helheim'i, Sörheim'de bir değişim görmedim. Galiba diyar nə qədər qədimsə, o qədər dirənci çoxdur. Səncə Jotunheim nə aləmdədir? Nərdən bilim ki? Təbii ki, bir tahmin yürüt işte. Bilmem, içinde yaşayan yoksa bir anlamı var mı? Satmadı. Bildirmedi ki orada gedibdi. Oraya gedib, gəzib oranı. Neyse, buranı şeylədik. Bak, bir dana burada sual işarası var. Bir dana da burada var. Buralara gitmeyin, heç bilmirəm yolunu. Qaribədir. Neyse, bir dəfə də cəhd eləyə buraları axtaraq görək. Buralara ara gedə bilərik bu şey.
Mənim bir dənə təxminim var əslində. Bir dənə gözdə görürüm. Bir dənə təxminim var. Onu yoxlamaq istəyirəm. Qabaqdakı şeyi görürsünüz bu bitkini. Bitki mənə çox qəribə görsən bir. Elə bil oradan keçmək olur onun üstündən. Heç yoxlamamışıq. Bir dənə belə düş görürüm. Ayda mən buradan nətər aşağı düşüm. Yuxarı çıxım, oradan aşağı düşüm. Elə yol var. Yadımdan çıxıb buralar. Burada əcdahanı öldürmüşdü yox heç. Bir dənə yoxlayım görüm yuxarı çıxma. Mənim bir dənə təxminim var. Orada bir dənə yer var. Oranı heç yoxlanmamışam. Amma çox qəribə bir təxminim var. Alansa zor olar. Burada qaldı buradan aşağı düşmək. Buradan olmur. Öyle geldiğim yere çıktım işte. Bura. Gemiyle o tarafa. Ya burayla. Kuru vurmalıyım eylem. Allah yok diyan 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 diyan. Diyan orada ora dayan gəmi. Bir dənə yoxlamadığımız yer var. Bir dənə. Hansı ki buranı hər yeri tapmışıq. Bir dənə bu ot var. Bu ot mənə çox şübhəli gəlir. Ot dediyimiz bu ağac parçaları. Deyəsən bunun içindən keçə bilirik. Deyəsən. Təxmin edirəm. Gözlüyün görüm. Amma bir tərəf aranə tərk edeyim. Şey yenə dağıdır oraları. Gözdə. Bir şey bekardı ona görə dağıdır. Məlum məsələ. Mən qarşı tərəfə nətər keçim? Mən qarşı tərəfə nətər keçim buradan? Kimdir mənə bu vaxtı yazan? Father? Think I'll ever have a beard like yours? No. Yox, nə deyir? Deyir, saqqal saxlaya bilərəm sənin kimi, deyir, yox. Deyəm, mən o bir tərəfə nətər keçirdim? O bir tərəfə. Mən o tərəfə getmək istəyirəm. O tərəfə nətər keçirdilər, ay Allah, yadımdan çıxıb, ey gözlə. Buradan yoxdur keçid. Yenə səhv gəldim, içində pox, bu yer mənə nətər mazq elədi. Mənim bu tərəfə nətər gedeyim. Baba! Ay səni amıq! Gözdə, gəlləm sənin peçin odun qoymağa, gözdə. Piso, tapdıq oranın keçində. 100% oradır. Milyort. Milyort, təzə söz kəşf edirəm uşaqlar. Lüğətinizə əlavə edin, milyort. Milyard da yox, milyon da deyil, milyort. Milyon faiz oradadır. Biz oranı nətər keçirdik. Dəyəm, bura getmişik, gözləmək. Oran ətər, dəyəm. Ayda, oran ətər keçirdik. Ay, içinə pox. İndi ora keçmənin yolunu tapamayacağım, baxmam. Çıx, görün bura. Ümid edirəm bunun içindəndir. Ümid edirəm. Başqa bir yol bilmirəm mən. Buradır. Buradır. Tapdıq uşaqlar. Fisio. Nəhayət gəldi keçməyə oranı. O sual işarəsinin yanına var. Bura. Bura gəlməyin yolunu tapdıq. Keç belə. Buradakı amıq orku öldürdük. Burası da amıq orku öldürdük deyə. Sonra başqa buranı kəşf eləmədik deyə. Bax, burada gözdən qaçıb. Buna baxın. Həl yolu göz qabağındaymış. Burası diqqətlə baxmaq lazımymış. O nədir orada parıldayan? Hə, sonuncu geyik, qəşək. Geyik dediyimiz o şey. Bu, heyvan. Şayət gözlərim bana yanmırsa yaz geyiyidir bu deyir. Hava mı sıcaq yoxsa cazibəm mi yakıyor? Yox ya, geyikdənmişdir. Gedəkmi deyir? O sincap mənəsə bilir.
Şu. Şu buydu. Aferin. 9 diyarı yabani otların boğmasını önlədin. Mənim tötəşim də xilas elədin deyir. O, proof heart verdi mənə. Nailiyyət. Deyiklər diyarlar arasındakı diyarı geri getirdi. Ratatoskla danışmalıyıq. Bozulma röndü verir. Her nefsimə bir geyik. Ratatoskla danışmalıyıq. Onunla, bununla, hamıyla danışmalıyıq. Vso. Burada. Aha. Burada geldi uşaqlar. Yadınızdadır. Bura gəlib çıxa bilmədik. Bu amıq. Bu bir dənə sepə görə də yəni. Bir dənə o sepi salmaq üçün biz siz özümüzü nə qədər cırdıq. Ki axırda da sala bilmədik. Deməli gözdə bu yumru şarikardadır. Bunun kötüyü. Bu gözdə səbir ol. Bu nədir? Bunu onsuz da öldürmüşük. Sən nə şey edirsən ki? Bu bir. Yo gözdə. Bu bir. Onu yandırmaq üçün gəldi bura. Bu da belə. Pisyo. Oradakı sandığı da aça bilərik. Gözüyorum burada baxıb nə deyəcək bunu. Hə, nə oldu? Demək izlər buraya gedir, hə? Dəm, bu izlər qutarmadı. Yoxsa başqa bir şeyin izləridir. Maraqlıdır. Deməli qutarmıyor. Başqa bir şeyin izləridir o. Taşdan kemik. Getdik görək. Taşdan kemik. Buradan belə. Burada heç nə yoxdur. Nəsə xırt-xırt eləyir də böyle. Quzğun səsə çıxarır nəsə elə bil. Burada nə var? Odinin quzğunları. Fiso, əjdərha avları. Bir dənə də əjdəha var. Əfsanəvi sandıq var bir dənə. Bir dənə irfan var. Açmadığımız çox şey var imiş hələ ki. Ki çıx görüm bura. Bunun arxasına keçirik. Oha. O ay bilə. Hörümçəyə bax. Bu nədir burada? Kimdən dalaşırıq? Yıkım yolu başladı. Sən canı nədir o? Ayaq izlərini takip et. Əjdərha dişi əjdərha pəncəsi. Buradakı yaratıqlar iyi deyil. Bir drakan burada sağ qala bilməsi üçün sürəkli. Yaxşı. Yaxşı. Diyan. Buradan diqqətli baxım ətrafa. Ətrafda nəsə yoxdur. Bax, indi quyunun içindən çıxacaq, bax. Ya, yox. Niyə çıxmadı? Canımız var. Bunu qoy saxlayaq. İşdir, birdən burada dalaşarıq. Aha. Belə. Aha. Aha. O bunu qıraq hər ehtimala qarşı. Ha, başa düşdüm. Başa düşdüm söhbəti. Bax. Yox. 1 2 3 4 Ha, bir poxt olmadı. Bunda belə çıxır ki bunlarla. Yox. Burada mahiyyət nədir ki? Yəni burada söhbət nədən gedir ki? Çox tez geri şey eləyir ya bu. Bəlkə belə eləyək bunu. Gözdə söhbəti tutdum deyəsən. Bursa buranın nətər şey eləyək açılsın da onu. Bəsdir, qutar. Aha. Aha.
Belə də yox. Deyən. Qəfəs kimi bir şeydir deyir, hə? Bomba diyorum. Aha, çəkmədi. So, indi çəkildi. Prosta mən çıxa bilmirəm. Yaxşı, gözlə. Gözlə. Burdan nətə çıxaq biz? Başa düşdüm. Aa, vəsə başa düşdüm. Bayaqdan niyə özümə əziyyət verirəm? Bu imiş. Bu deməli buranı yox. Ay yox, bu qaldırırmış. Bu nədir burada? Bilinmir. Gözdə burada o qəşə sandıq var. Gözdə nə çıxır içindən? Buyunuz? Yox. Yıqdırasır mücəfəri, qəşək, Efsun üçün yer açıldı. Aç buranı. Buradakı amıqlar. Dən, amıqlarla sonra dalaşarıq. Bu nədir? Fırsatlar şehri. Belki də Van Hem, zırt bırt. Biz oxuduq, gördünüz? Biz nə sürətdə oxuyuruq? Orada bir dənə əcdaha avı qalır. Bir dənə onu da eləsək. Yo, başa çıxdım söhbətə. Aha, yox. Yo, bu söhbətdə. Qalır Drake-ni bura salmaq. Gəlin görüm. Drake hanı bə? Partlamağını bilirəm partlayacaq, ey dayan. İkinci hanı. Bəlkə də tuzağa düşürürsək Drakayı çəkəriz. Başa düşdüm, bu söhbət imiş. Bunu da yuxarı qaldırsan, Drakı gəlir yemək yeməyə. Mənə hər şey səhv başa düşdüm əvvəldən. Gördün, yemək gedir. Oo, nə pis elədi. Ora nətər gedirdik? Çürük boynuzu öldür. Çürük boynuzu öldürməyə ora nətər gedirdik? Hə, pis elə başa düşdüm, yadıma saldı. Yadıma saldım. Şeydir, deməli, mən sizə demişdim bunların burada ölməməyi, bunların belə sonsuz dirilməyi burada. Nəsə bir şey, səbəbi var ona. Nəsə məntiqi bir izahı var. Bunun izahı oymuş ki, sən demə orada biz tuzağa salmalıydıq o varlığı. Ki, sonra onu təzdən Drakaya yicdirək. Drakiyə, nə bilim adı nədir? Drakadır, Drakidir, nə poxdur. Bunu siz başa düşdünüz əsas. Çıxırıq bura. Oradan hoppanıb gedirik Drake-ni öldürməyə. Bu zonada sonuncu şeydir. Əcdaha ovu. Yəni, ümumiyyətlə sonuncu missiyadır bu zonada. Bu zonada amma görürsünüz, hələ Odin'in quzğunları var bir dənə. Savaş cəyyatı var bir dənə. Pisə başa düşdüm, getdik. Bu zonada bir dənə deməli o qalıb. Dən, yox gözdə. Gəldik burada, G2 öldürdük. Ey, götürdük. Sonra gəldik bura. O bir tərəfə getməliyik.
Всё, başa düşdüm. Vanaheim çox böyük əraziymiş, çox. Deməli buraydı elə, hə buradır. Deməli burada Drake-ləri də əjdaha kimi götürür. Yerin altındakı o Mıx Məmmədləri də şey kimi götürür, əjdaha kimi götürür. Ohohoho, bu nə dala? Buna bax, hala nə boydadır bu? Çürük boynuz. Vse, bu da belə. 1, 2, 3, 4, 5, 6, nə bilim, yalandan basıram, şak şak şak. Bu da belə. Burası sakit dururam da, yəni bilirsiniz də, fokuslanım deyə. Aha, bunu bilmirdim belə eləyir. Oha, bunun gücünü də bilmirdim. Aha, bunu bilirdim. Prosta loh kim qaçına bilmədim. Sadə izahı var. Yenmədim. Bunu yedin ama, ha? Yo, yenmədim, bunu da yenmədim. Bunu yedin. Bunu da bir dənə belə ye. Qəşək. Bir dənə bunu belə elə. Vso, yedin. Sözün əsr mənasında yedin. Bu da belə. R3'ü sənin üstündə işlədəcək qədər sənə şərəf vermədim məndə. İndi başa düşdün. Ən azından az getmədi. Yedizdirdi ölürük, hə. Hayvanları duyuyorum. Bu son əjdərhaymış. Başardın. Biz başardıq. Ufak təfək parlı. Toplanan Efson. Neyse, ok. Çürük boynuzu da öldürdük. Nə verdi bizə çürük boynuz? Qəşək. Nazarlıq Efsonu. Dayan. Bu. Can 170 istəyir. Daha büyük miqdarda sürəkli sağlıq yeniləməsi sağlar. Oha. 170 can istəyir bunu işlətmək üçün. Oha. Vso, buradan sonra nə? Bunu öldürdük. Bundan canı doldurduq. Buradan sonra... Mən istəyirəm, bilsiz nəyi? Buranı tamamladıq, ormanı. Mən istəyirəm, buradakı o sonuncu şey söhbətini eləyim, o... Nədə o zibilin adı? Ruhun şeyini götürək sonuncu. Hekayəsini bitirək. Deyib, vso, başqa nə qalır? İyilərlərdə neçinə? Vso, qutarır ondan da. Odinin quzğunu qalır, burada bax. Sandıq qalır. Hə, Odin yox. Bir dənə Odinin quzğunundan savaş zəyyatı qalır, vso. Buradan sadə. Ulan belə. Savaş zəyyatı yan görəvdir. Odinin quzğunu da... Tapsaq öldürərik, tapmasaq da heç bir şey, can sağlığı. Yəni bir də ona əziyyətini çəkməyəcək ki, axtaraq bütün xəritədə. Axtararam, yəni videodan kənar axtararam. Aha. Aha, aha, aha. Yox, buradan çıxıram, mən yalan çırpıram ki. Qəşək, qəşək, gidə. O Efsonu güclə, şey, nədir, nazarlığı aktivləşdirək sonuncusunu. 9 dənə olsun. Düzdürmü? Mən onsuz da Brock'un yanına lazım getmək. Brock bizdə hardadır, burada da var, burada da var. Gəlin burada ikincisinin yanına gedək. Deməli, aç bunu. Vanaheim. Brokarda, hə, buradakında. Keçdik. Hələ aşağıda da yer var bir dənə. Uuu, nə qədər yerlər var, gəziləcək. Vanaheimdə, yəni. Vanaheimdə bir dənə yer qalıb, bildiyim qədər. Sual işarəsidir, bilmirəm nədir. Qalan hər yeri bitirmişik də, yəni.
Buradakını da öldürdü ya, öldürdü ikinizi de. Deməli buradakı ardaydı bu. Ha bu buradadır. Neyse itirmişik yine. Su kılıçlar ver de. Elden keçireyim. Ay so güzlendirir silahları. Kristal kırıntısı. Şunu da təmizleyen göl atsaq mı? Atarıq atarıq. Kaosun kılıçları. Davay artır onları. Qəşək. Eyalah. 9-cu parıldayan közümüz yox. Parıldayan köz bizsiz ardadır. Zır. Nazarlıq. Davay geliştir bunda. Qəşək. Naliyyət verdi yenə bir dənə də. Dayan, sakit dur, sakit dur, sakit dur. Nazarlıq. Durum etkisindən bir düşmana darbə indirdiyində yox. Məhz son saniyədə kaçınma artıq sürəkli donz dağlama və qabiliyyətinə göstərdiyən doldurur. Bu söhbət də yaxşıdır. Sürəkli don dağlama ya da girdap yetenek göstergeleri tamamen dolduğunda runik saldırıların hasarını artırır. Yox. Yenileyen öz heç. Asil yenileyici öz heç. Bunu işlədə bilmirik. Ruhların taş keykəlciyi. Sağlıq artışı. Runik saldırı ilə sərsələmiş düşmanları. 3 farklı silahın runik saldırı bu heç. Bu yaxşı söhbət oxşur. Ona göre bunu qoşaq. Başka bir şeyim yok tələk. Qoşa biləcəyim. Kaosun qılıncları 6-cı səviyyə və açıldı. Bu nədir? Ha, piso, başa düşdüm. Başa düşdüm, piso. Qılınclar da dibinə qədər. Ayda, qaldı sonuncu ruhun köm şeyi. Dəstəyini ta... Aa, buna baxın, heyvanlar qayıdıb buralara. Biz de eləmişik. Əcdarhaları öldürmüşdük. Heyvanlar qayıdıb. Bu amıxlar da qayıdıb. Düzün o yenə də. Deməli mənə nədənsə elə gəlir ki biz buralarda nəyisə qaçırtmışıq. Kimisə buralarda çünki biz bir dəfən olduq. Bir dəfən olduq. Mənə gəlir ki amma gəlməmişik. Yox bura gəlməmiş. Bura gəlmiş ki. Bu amıq burada nə gəzir? Siz burada nə gəzirsiniz? Dayan. Dayan, dayan, dayan. Dayan, orada nəsə var. Gözlə tapdım. O ruhun şeyini də elədik, tapdıq. Bura, yo, burada olmuşuq. Burada olmuşuq. Burada olmuşuq. Biz siz kimi öldürdük burada? Yolculardan birini öldürdük. Yolculardan birini öldürdük. Və burada bu var idi. Fikir verin. Amma biz götürə bilmirdik bunu. Bunu xatırladım, bura gəldim, tapdım. Biz bunu götürə bilmirdik, çünki bu görevi götürməmişdik. İndi bu görevi götürdük deyə bura gəldik. İstədiyini gətirdik. Təşəkkürlər, aşkım məni Folfulqandırda gözləyir. Ha, ondan. Artıq əbədiyən bərabər ola bilirik. Sizə borcumu nasıl ödərim? De görüm nə yadındadır. O gün olanları anlat. Döyüş. Savaş, Thor və sarışın bir qadın arasında. Kasabın altını üstünə gətirdilər. Saçdıqları öfkə bilə qan dondurucuydu. Thor və öfkə, hə? Duyda inanma. Yox, o qadın. Hiddətin ətə kəmiyə bürünmüş halıydı. Thor sarhoşdu, sarsaqdı. Qadının sarhoşluğu isə öfkədəndi. Kendini kaybetmişti. Baltasını olanca nefretiyle savuruyordu. Bu diyarı o savaş bu hale soktu. Aa, bu diyarı o güne anlattılar. Fein öfkesini bilirim ama böylesine şahit olmadım. Bu ne deyil? Çaresiz kahraman arması. Kratos'un sağlığı kritik bir seviyede düştüğünde kısa bir ölümsüzlük bariyeri, kuvvet desteği ve sonunda sağlık artışı sağlar. Uyda zor söhbətdir ama can satmır. İnsan genelde utandığı kısımları atlar kardeşim. Annem devlere olanlar yüzünden Thor'dan nifrət etmiş. Belki ondan öyle davranmıştı. Bu vadinə yıkımına rol oynamış. Böyle gözünü dönəcəyi aklıma gelmezdi. Bak Faye ile nəsə ortak yalnız varmış deyir. Herkesin sırrı olur. Ala, ama bu denli öfkə. Heyni hiç öyle bilmezdim. En iyi huyların bile tersi pis olabilir kardeşim. Söhbət bizsiz nədir? Faye əsəbdən bu diyarda dalaşıb Thor'la.
əsəbdən Tora və dağıdı pox gününə qoyub buraları. Fey ilə Torun davasından sonra bu buralar bugünə krater zadı yaranıb burada. Kratos da deyir ki, mən Fey'i belə tanımırdım da. Mimir də deyir ki, sizin ortaq cəhətləriniz daha çox var imiş də. Yəni, həqiqətən də Fey elə bir döyüş tanrısıdır, Tür orada sül tanrısıdır. Bizdə heç bir şey, başqa diyarın döyüş tanrısıyıq. Burada hər şeyi tamamlamışıq, bir dənə Odinin quzğunundan başqa. Bu oğraş quzğunu mən harada tapım bilmirəm. No axtarası deyiləm. Yəqin ki. Bu elə belə göz atım uzaqdan belki görünür ardansa. Elə yerdə gizlənib ki, mən onu görməmişəm. Hiss eləməmişəm belə. Qəribədir. Aha, itlər o heç, itlər o heç. Nəysə, axtarmayacam day. Day, onu axtaran deyiləm. Sən can, mənə heç kim hücum eləməyin, sakitcə gedim. Lazımdır mənə sizə dalaşmaq, axır-axır. Deməli, bura belə. Deməli, dayan, mən nəyə götürəsiydim? Nəsə var burada? Yox, burada götürəcəyim bir şey yoxdur. A, var, gözlüyün. Birinci mən bura getməliyəm. Deyin niyə? Gedim, axırıncı dəfə o köyə, gölə daha doğrusu, köl nədir? Gedim o gölə, axırıncı dəfə, ayda bunlar döymək istəmirəm. Gəlin belə eləyik, teleport olum şeyin yanına. Bura. Gedim axırıncı dəfə gölə daşlar atım. Qarşım onsuz da başqa içərdə daş çıxmamışdı. Ümid eləyək ki, o daşlar sonuncu daşlar idi. Bizə artıq daş lazım deyib ki, bizə sonuncu zirehin sonuncu parçasını versinlər. Çünki o zirehin parçasından ötürü bütün Vanaheimi gəzdim, bütün hər yeri gəzdim ki, o axırda o daşları hamısını yığım, mənə o zirehi versin. Verməsə o zirehi mənə çox pis olacaq. Dağılacam buraları bilət. Gedək görüm, göl şey eləyir mi? Ondan sonra qaydaq. Qaydandan sonra gedək Midgarda. Midgardda o şey söhbəti var idi, orada qazan. Qazansa da resept eləyək. Görə bizə nə verir resept? Resepti eləyəndən sonra gedək Sindirin evinə. Həm geyiklərə görə, həm də Lindir, Vendir onu yığdığı hamısını. Bir də onlara görə mükafat alaq. So. Ümid eləyək ki, sonuydu bu. Kertik gümüş 250.000. Oha, Azqar külçəsi. Verdi mi? Qəşək. Bu söhbət. Bu başqa məsələ. Bunu da bizə verdi. Zor zirəkdə göstərəcəm sizə opşi necə görünür. So, qəşək, bunu bitirdik. Qəşək material da aldıq. Saf kristal zad ona. Aydınlıq kristalı falan. Nəsə yaxşı materiallar yığdıq. Çox güclü materiallar özü deyimizsə. Bunu da verdi bizə. Göstərirəm sizə zırhın şeyini, xaricə görünüşünü. Qızılı rəhdədir də, onsuz da görmüşsünüz. Dəst olaraq görməmişsiniz prostan. Tak, dəst olaraq bizdə belədir. Əjdərha plakasıdır indi. Deməli, budur. Bilək zırhı budur. Bel zırhı da budur. Deməli, xarici görünüş olaraq bu zırh belədir. Balaca əskərə oxşuyursan. Amma biz geyinəcəyik necə? Biz geyinəcəyik, burada bunu geyinəcəyik 9-cu səviyyəni. Burada bunu geyinəcəyik. Burada da bunu geyinəcəyik. Hələk. Runiki babat verir, savunma qüvvət azaldır, canı artırır. Belə, təxmin hələ ki, belə geyinəcəyik. Burada heç, burada Jotunheim, burada heç. 26.000, 22.000. Artıra biləcəyim nə var burada? Basaq işlədək də. Basaq işlədək. Onsuz da xərcləyəcəyimiz başqa bir şey yoxdur. Draupnir mızrağına xərcləyə bilərik. Bu da dibinə qədərdir. Bu da dibinə qədərdir. Qalqanda nə var? Belə. Spartalı öfkəsi başqa. Bir dənə bunu da qaldıraq. Qəzəb. Bir-iki dəfən yoxlayarıq. Rölüklər də artırmışıq. Belə baxanda hər şey var da. Onda biz siz nə eləyirik? Birinci gedirik.
Niflheim. Burada. Niflheim'di mi? Ha. Gideye göre kuzgunun gözleri bize ne verir? Daha doğrusu kuzgunun gözleri yok, Odin'in gözleri yani. Kuzgunlar bize ne verir? Ondan sonra oy hesaplaşma. Gideyimden sonra Midgard'a. Midgard'a göre resepti düzeldenden sonra bize ne verir? Fişi ondan da bölümü bitirek. Bir saatten artık oldu. Xeyli oldu. Yani bir saat, iki saat yakın oldu. Sana yani bir şeyler lazım kimi. Döv de döveyim ha. Gözde. Kuzgunlara bak. Ne geçekler. Ana baba boynumuza gecir. Ne. Aşk görüm. Oha bu nedir? Gök taşı çırpışı. Uy da ne zor söhbətdir. Bizdeki budur indi. 4-3-2. Bu ama 4-4-1. Bu 70-100. Belə baxanda bu sonuncu səviyyədə qəşəngdir. Eləmək olar. Ama bax sonuncu istəyir 10 dənə. Mimir, bu quzğuncu nasıl buluruz? Quzğuncuyu. Çox istərdim qardaşım, ama inan heç bir fikrim yoxdur. Hayatta mı onu da bilmirik. Tapacağıq. Oha. Oha. Deməli burada quzğuncu var, quzğuncunu öldürməliyik. Quzğuncu bu quzğunları Odin'in əlinə verən varlıqdır, yani nədirsə kimlikdirsə. Demək ki bircə quzğunların hamısını öldürmək lazımdır ondan ötürü. Demek Midgard'da da Midgard. Gittik Midgard'da. Midgard'da da budur bax deyəsən ha. Bir dənə gedək görək malzemeleri götür. Bura getməliyik. Bura getmək üçün də kral qəbri. Deməli öldürəndən sonra hamısını 12 dənə şeyin burada yer açılır. Aha, bura gedək. Maraqlıdır. Quzğuncu, yaxşı. Quzğuncu da yəqin bir boss ha. Prosta demək ki, quzğunları öldürmək tapmaq lazımdır hamısını. Çünki baxmaq lazımdır bir-bir xəritədə. Bax məsəl üçün Midgard'da əsərlər bir dənə Odin'in quzğunlarını tapmışam buralarda. Burada yox Tonsta. Buralarda da göstərmək, kəşf edilməmiş yazır. Belə çıxır ki Midgard'da yoxdur quzğun. Başa düşdüm. Bunu da vay işarələ getdik. Bura nə tər aşağı düşək? Aha, buradan aşağı düşməyin yolu yoxdur. Ancaq buradan. Maraqlıdır quzğuncu. Biraz araşdırım gerek. Quzğuncu nə olan şeydir? Tapıb öldürə bilirikmi? Ümumiyyətlə, dəyər mi quzğunları ondan ötürü axtarmağa ki, sırf o gizlin boss mu deyək onu, ya əfsanəvi sonluq mu deyək ona çatmaq üçün görən. Yani bu tərəfə tullana bilmərəm. Burada da Kratos, nə tullanmırsan? Ayda, necə uzaqdır bu yol. Burada nə? Dəqiq quzğun yoxdur burada. Var. Deyirəm də səsini eşitdim. Özəm məhz orada tullananda eşitdim. Görən ardadır o buralarda. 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 Aha, maraqlıdır. Azından zonanı bilirik ki, aa ona bax. Tərpənmir o. Ne olar atsa da buradan ha.
Atsa da. Aha. Qəşək. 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 9 dana qaldı. Dayan 9'lar gördü. Getdik. Gedə bir dənə o missiyanı da bitirək. Ondan sonra belə baxanda pis yox. Sindirin evinə dönə bilərik. Then Thor saw it. The second sculptor was a great deal more complimentary. Guess that explains why Odin's statue doesn't quite look like him either. Aha. Bir Thor'un heykeli niye özünü oxşamır zırtpırt? Belə bir sual verdi. İzahını da orada göstərdi. Dayan, dayan. Saxla, saxla, saxla. Bunu götür. Deməli, baba, ora görürsünüz gök uşağı. Bizə demək ki, bu... Dayan. Dayan. Burada iki dənə aşk, bir-birinə aşık olmuş varlıqlar haqqında danışır. Bizə demin ki, ikisi də eyni cinsdəndir. Atdıq malzemeleri. Hekayəni bitir. Məmnuniyyətlə. Jari və Somrun Jotunheim kırlarında ilk kez öpüşdüyü söylənir. Nasıl? Oraya nasıl varmışlar? Bilmirəm. Bərabər sayısız yolculuqlara çıxmışlar. Bir-birindən güzel yerler gəzmişlər. Ama yollara aşılandıqca asıl önemli olanın gittikleri yer değil, o yola beraber çıkma olduğunu görmüşler. Peki adi konamayan şey ne? Yuva. Yara ve Somur onu birbirlerinden bulmuş. Fısıldayan Lefa, Kratos falan. Fisio diyarlar boyunca tamamlandı. Ne verdi bize? Fisio öyle bu. Qəşəy, hüzür öyünü. Bedeni ve ruhu ışıdan leziz bir öyün. Tüm statistikleri kalıcı olarak 5 puan verir. Bütün statistiklere ömürlük 5 xal verdi. Onda dəyərmiş, dəyərmiş. Dəyərmiş, yəni bütün hər şey 5 puan verdisə dəyərmiş. Həqiqətən. Bu boyda yolu gəzib, sonra yeməkləri tapmaq, gətirməklə, burada bişirmək, vaxt itirmək dəyərmiş. Qısa və net. Getdik bura. Gedək ora sizə kralın şeyini də görüm, cənazəsini deyirdim. Qəbrini göstərim sizə kralın. Yüksü. Onunla da bitirək bölümü. Deməli, oradadır kralın meydi. Qəbri daha doğrusu. Buralarda quzğun yeri yoxdur. Cinnətkar məzarı. Yüksü. Bir an orada məzar qalıb, o da 12-cidir, yəni lap sonda. Düzmü gedirəm hə? Batırdım hə? Bir dənə düz yola gedəmirdim. Gözlüyün görmə. Fikirə getdim, bir anlıq səhv yerə getdim. O burada deyil. O bu tərəfdən çıxır bura. Şeyə görə gedirəm, ağaca görə gedirəm. Şey eləyim deyə. Sindirin evinə gedim deyə. Əslində Sindirin evinə gedib orada saxlaya bilərəm bölümü. Çünki Ratatosdur da bize iki tane Ratatosdur. Ratatosdur bize iki tane mükafat vermeli eğer verecekse. Bu bir. Yani çünkü iki tane misyasını bitirmiş onu. İkincisi bilmeliyim ki bura. Bilmeliyim ki Vanaheim'de nesə qalıb bizim elədiyimiz yok. Neyse o mezara sonra göstereceğim. Gede bir tane Sindirin evine. Hala buna bak. Muspelheim'e deyir gedek. Bir defa Muspelheim'e gidiyor, ne bileyim. Pota. Pota şeydi. Bir Muspelheim'de, bir de Niflheim'de şeyler var. Tapşırıq yok. Döyüşebileceğin yer. Ne deyim size, arena. Tamamladıqca bonuslar verir, qəşəy bonuslar verir. Bilmirəm ne verir, ama bu arada o işare Loki'nin işarəsi değilmiş. Sindri ve Brock kardeşlerinin işarəsiymiş. Buynuzdu. Mən elə bildim Loki'nin işarəsidir. Qəşək, gəldik. Geyiklərə bax. Geyiklər otlanı deyir. Tip Kratatoskun dediyi kimi. Bəlkə də sahidən ailə qurmaya çabalıyordu. Lindvir kokusu alıram. İçim kalktı. Tırmal... Nə deyir? Davay, gə görmə.
etti. Sıfır. Ha, binlerce kez təbrik edir ama hala bu da sonuncular. Bəlkə də gürbüzlər. Deyir bu həmən adam şeydir, qarmı nə deyirlər hala onu, əlləşdirilmiş. Miniklər yeni yuvalarına yerləşdi bilə. Durumları yaxşı. Sizinə nə qədər təşəkkür etsəm az. Əsaslı iş, saygı duydum. Əcdarha yavrularını nədən istədin? Yürək parlay, o, nailiyyət verdi. Sami bir iftira. Fsyo, yo, yaxşıdır, pul. Not caring about how others perceive you, so I will permit you this one glimpse of my weakness. To require others is not a weakness. Başqalarına möhtac olmaq zəiflik deyil. Sanırım nəsə. Emotional intelligence from one of your girth. Aha. Oh, well, this was a delightful conversation. Danışdıq, vəsə. Geyiklərdə nə xəbər var? Geyiklər hamısı geri döndü. Geç olsun, güc olmasın. Harika, 9 diyar artıq ağacdan yana dərdi qalmadı. Sizə nə qədər təşəkkür etsəm az, lütfən bunu qəbul edin. Nə versən mənə? Fodul hatasını düzəltdiyi üçün paçayı yasayırdığını sanıyor, amma görür o günü, nə, belə. Bozulma röndü, nədir o? Çift mavi çəmbərli saldırıları əngəllədiyində və ya savuşdurduğunda düşüksən sonra element fırtınası yarat. Yox, bizim özümkü yaxşıdır, özümüzünkü. Baxacağız artıq. Vso qutardı, verdi. Vso, nəysə, yaxşı şeylər verdi. Nəysə, bölümü burada bitirirəm. Artıq dalva-dal ki, bir neçə bölüm ki, belə dəyişət çox gedir. Hansı ki, bundan əvvəlki 2 saat yarım idi. Bu isə 1 saatdan çox, 1 saat yarımdan çox. Nəysə, oyun sarır, oyun sarır və oyunun hələ deyəsən yarısını gəlib çatmamışıq. Bunu bəlkə də yarısına çatmışıq, yan görə biləriz adı bitirəndən sonra. Mən baxıb sizə növbəti bölümdə deyəcəm. Sizlə sağollaşıram, oyun seriyasının sponsoru Kral Games. PlayStation oyunlara ehtiyac yoxdur artıq disk şəklində almağa. Yazırsınız Kral Games-ə, alırsınız, kayfınızı tutursunuz, tövsiyə eləyirəm. Mən isə sağollaşıram, növbəti bölümdə Sindirin evinə girib poxa-poxa qatmağa davam edəcəyik. Yeah.
That was quite a surprise. What did you expect? That's a fair point. Anyone else notice the dragon broke free right after you used that one relic we pilfered? I smell a connection. They gather the fear. King Ross will rise again! Not really a king. Just called himself one because he killed the previous king. Someone you knew. Aldis. A kind man. A trusting man. He trusted this usurper. This Rolf. No. Aldis trusted me. And, fool that I am, I trusted Rolf. So now you seek revenge. Dangerous path. You're one to talk. I am an authority on the subject. You would do well to listen. But Father Fierce, they're also a troublesome. Take it off, man. You've got this. Oh!
visit and give him... more of the same. We have seen this before. Revenge will not bring you peace. Is it revenge if justice is served? That is a question you must answer for yourself. From under the cruel, you dagger the core and spit out the flame. Quickly, arrow! You're on fire, Vito. It will fire. Take it off, man. You've got this. Reminded of our search for the Valkyries 2 winters ago. I can see the similarities, aye. There is one difference. With the Valkyries, you lack spite. Brother, I appreciate the sentiment, but you don't know the full tale. I know how it feels to be wronged, and how it feels to achieve vengeance. I would hope to spare you the disappointment. Aye. These walls, powered by the sword, I bet.